Hindu uzlaşmaları insan zamanında. Beyrət söhbəti ucuzlaşıbdı. Atam həm o qeyrəti çəkən tarazı, mizanı sökünüb parçalanıbdı. Kimisi qeyrəti papağım bilib həmişə başından uca tutubdu. Kimisi qeyrəti pulunu bilib, odaki əllərdə yirtıqlandı. Kimisi erkəndən ayağa durub bir parça çörəyə dua edibdi. Kimisi evindən çıxıb şükürsüz təkəbbür etməyi nəmət bilibdi. İndi çox çağ illər var ki, qardaşım, Mərdilə namərdi ayırıtdı. Bəzi kişilər də var ki, papaqın dostu, tanışı qucaqlayıbdı. Əyilini düz kəsərdi batalar. Qeyrət peçatını qoyub gedibdi. İndi qeyrətsizlər çıxıb dövrana qeyrət qanununu mühürleyibdi. Cuma, etibar qalmayardı. Qardaş qardaşını pul çünə öldürür. Mərcinin neylisini tapmayıp bura, kafedə, barlarda gedib sırılır. Hələ çox fikirlər var kəsəndə. Kağızın, qələmin, qulağı çardı. Ülvan şairin sözünü dinləyən kəsdə əbədi qəlbində xatırı vardı. Şairin sözünü dinləyən kəsdə Əbədi qəlbində xatirə var.